Salamu aleyküm hörmətli izləyicilər. Bugünkü dərsimiz büdcə təşkilatlarında maliyyə bərabərində əməliyyatların qeydiyyatı mövzusu olacaqdır. Qeyd edək ki, bu mövzu maliyyə hesabatının hazırlanmasının ilk metodlarından birinə girişdir və burada olan əməliyyatların bərabərində qeydiyyatını dəqiq olaraq bilməmiz çox vacibdir. Və burada gördüyünüz kimi əməliyyatları biz 4 qrupa bölmüşdük. Bundan əvvəlki mövzumuzda xatırlayırsınızsa, əməliyyatları mahiyyətinə görə 10 qrupa bölmüşdük. Burada isə həmin o 10 qrup əməliyyatları maliyyə bərabərinə təsirinə görə 4 yerə bölmüşük. Bunlar aktivlərin artıran əməliyyatlardır, aktivləri azaldan, aktivlərin yer dəyişməsi nəticələnən və pasivlərin yer dəyişməsi nəticələnən əməliyyatlardır. Və burada gördüyümüz kimi kapital qoyuluşu əməliyyatı aktivi artıran əməliyyatdır. Hansı ki bu müəssisənin aktivlərində bir artımla nəticələnəcək. Eyni zamanda da kapitalla artımla nəticələnəcək. Buradan gördüyümüz kimi bu əməliyyat ancaq aktivləri artıracaq. Eyni zamanda borc götürmə əməliyyatı da. Borc götürmə də yenə aktivi artırmaqla bərabər şəkildə borcun da artmasına səbəb olacaq ki, bu da yenə aktivi artırandır. Növbəti maliyyələşmə əməliyyatı eynən borc götürmə kimidir. Məsələn, büdcə təşkilatına maliyyələşmə açılanda pul vəsaiti artır, uyğun olaraq da maliyyələşmə öhdəliyi artır. Bu da aktiv öhdəliyi artırır. Və burada gördüyümüz birc əməliyyatla gəlirin tanınması da eyni şəkildə aktivin artmasına, yəni bu əməliyyatlar qeyd edək ki, büdcədən kənar fondlar üzrə daxil olmadı, kommersiya gəlirləridir və pul artır və ya debitor da arta bilər. Eyni vaxtda gəlirin də artmasına səbəb olur ki, bunlar aktivin artmasıdır. Dəyərli nəzərə, baxın bu bərabərliyini əgər mexanizmi biz başa düşsək, o zaman artırma ilə azaltmanın məntiqini də anlaya bilərik. Aktiv haradan artırsa, eyni qaydada oradan da azala bilər. Belə ki, yəni diqqət eləsək, məsələn, xərclərin tanınmasından başqa borcun qaytarılması əməliyyatı aktivdə azalma ilə nəticələnirsə, borcun da azalmasına səbəb olur. Ondan sonra maliyyələşmənin büdcəyə qaytarılması yenə pulun azalması və yenə maliyyələşmənin azalması, öhdəliyin azalmasıdır. Kapitalın geri çıxılması, bu da yenə aktivin azalması və kapitalda azalma ilə səbəb olur ki, bu da yenə aktiv və kapitalın azalması səbəb olur. Yalnız xərclərin tanınmasında adətən məsrəfdə bir azalma baş verir. Onu biz xərc kimi yenə minusundan tanıyırıq. Bu da yenə aktivin azalmasına səbəb olur. Üçüncü isə aktivlərin yer dəyişməsinə nəzər salaq. Aktivin yer dəyişməsində deməli proses belə baş verir ki, ümumiyyətlə nə öhdəlik, nə kapital, nə də bu bəndlərə təsir göstərmir. Yalnız aktivin içində yer dəyişmə baş verir ki, və o ümumi pasivlərə təsir göstərmir. Belə ki, məsələn, aktivlərin alışı, əgər biz tutaq ki, əsas və fondlar alaq və yaxud da mal maddiyə alaq, nə baş verir? Pul azalır, yerinə əsas fond artır və ya dəftərxana ləvazimatı artır. Məsrəfin hesablanması da eyni qayda. Qeyd edək ki, bu sırf büdcə təşkilatına xas olan bir xüsusiyyətdir və bu da yenə bizim aktivlərimizə yer dəyişməsinin səbəb olur. Məsələn, əmək haqqının hesablanması nə baş verir? Daha doğrusu aktivlərin istifadəsi. Bunların içərisində məsəl üçün amortizasiya yazışı var. Aktivin amortizasiya olunması, məsələn, uzun müddətli aktivin. Ondan sonra dəftərxana ləvazimatının istifadə olunması bu məsrəfin tanınmasına aiddir. Bu da aktivin yer dəyişməsinin nəticələnir. Sonra borc vermə əməliyyatına baxaq. Borc vermə əməliyyatlarında məsələn bunların içərisində yenə tutaq ki, pul vəsaiti azalır. Yerinə artacaqdır məsələ verilmiş borc. Bu da nə baş verəcək? Deməli, aktivin yer dəyişməsi nəticələnəcək. İnvestisiya qoyuluşunda tutaq ki, bir səhm alışı olubsa, o zaman biz pul vəsaitimiz azalacaq və növbəti isə investisiyamız artacaqdır həmin məbləğ qədər. Eyni qaydada barter əməliyyatlarına da o şəkildə yanaşmaq olar. Və növbəti isə pasivlərin yer dəyişməsidir ki, bunlar ümumiyyətlə aktivə təsir göstərmir, yalnız pasivin arasında yer dəyişməsi ilə nəticələnə bilər. Deməli, pasivin yer dəyişməsində gördüyümüz kimi öhdəliklərin icrası bu zaman nə baş verir? Biz əgər maliyyələşməni icra eləmiş isə, yəni artıq işi təhvil vermiş isə, o icra olunan məbləğ qədər maliyyələşmədən azalıb gəlirimizdə artma ilə nəticələnəcəkdir. Və bundan başqa, deməli, vergilərin hesablanması. Vergilərin hesablanması zamanı, məsələn, işçilərə əmək haqqının hesablanması ilə bağlıdır ki, hansı ki o, əməliyyatları buradan silirəm. Deməli, məsələn, tutaq ki, işçiyə olan əmək haqqı öhdəliyimiz azalır, vergi öhdəliyimiz artır. Bu zaman öhdəliyin içində yalnız yer dəyişmə baş verəcəkdir. Sonra maliyyələşmənin gəlir kimi tanınması da eynən bu izah elədiyim kimidir. Müvəqqəti hesablanma bağlanması yalnız gəlir və xərcə aid olan hesabların, yəni bunların silinərək kapitalın içində
daxil edilməsilə nəticələnir. Məsələn, gəlir və xərclərin ilk olaraq ümumi mənfəətə bağlanması, ümumi mənfəətin bölüşülməmiş mənfəətə, oradan da kapitala bağlanması əməliyyatları məhz bunları əhatə etməkdədir. Və beləliklə, biz bu dərsimizdə nəyi öyrəndik? Qısa olaraq, bundan əvvəlki mövzumuzda keçdiyimiz əməliyyatların maliyyə bərabərinə təsiri qaydaları və artıq növbəti dərsimizdə isə, hörmətli izləyicilər, konkret olaraq misallar üzrə biz əməliyyatları maliyyə bərabərliyində qeyd etməyə baxacaq. Bugünkü dərsimiz bu qədər. Dəyərli izləyicilər, əgər bu dərsləri daha dərin şəkildə öyrənmək istəyirsə, İqtisadi Araşdırma Təhsil Mərkəzinin nəşr etdiyi İctimai Sektorda Mühasibatın Əsasları, Standartları və eyni zamanda onların məsələ və test toplusu kitablarına müraciət edə bilərsiniz. Sağ olun, növbəti dərsdə görüşənədək.